Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Ermənistan Müdafiə Nazirliyinin sosial şəbəkə hesabında ötən gün gecə saatlarında Azərbaycan PUA-larını vurmaları barədə yaydığı xəbəri Azərbaycan Müdafiə Nazirliyi dərhal gecə saat 02:22-də təksib etməsindən sonra İrəvan düzəliş etmək məcburiyyətində qalıb. Belə ki, Azərbaycan ordusuna məxsus PUA-nın Ermənistan Müdafiə Nazirliyi Qiqarkonik istiqamətində sərhədi keçməyə cəhd etdiyini iddia edib. Bildirilib ki, Ermənistan hərbi hava müdafiə qüvvələri bu faktı qeydə alıb. Ancaq PUA-nın sərhədi keçməsi və yaxud vurulması barədə heç bir məlumat yoxdur. Bildirək ki, gecə saatlarında rəsmi sosial şəbəkə hesabında Basar Keçər səmasında Azərbaycan ordusunun 2 PUA-sını vurduğu barədə məlumat yaymışdı. Ancaq hər zaman olduğu kimi, bu dəfə də Ermənistan tərəfinin yaydığı bu məlumat yalan çıxdı. İyulun 29-da Xaçmaz rayonunda deputat Eldəniz Səlimovun polisi döyərək xəsarət yetirməsi faktı təsdiqlənib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, insident iyulun 29-da gecə 12-dən sonra Xaçmaz rayonunun Nabran qəsəbəsi ərazisində deputat Eldəniz Səlimovun qohumuna məxsus iaşə obyektində qeydə alınıb. Eldəniz Səlimov karantin rejimi qaydalarına uyğun olaraq obyektin bağlanmasını tələb edən polis əməkdaşlarına etiraz edərək münaqişə yaradıb. Bu fakt üzrə tərəfimizdən araşdırma aparılıb və material araşdırılması üçün Baş Prokurorluğun İstintaq İdarəsinə göndərilib. Bildirək ki, məlumata görə deputat sərxoş olub və Xaçmaz rayon Qeydiyyat və Şəxsiyyət Vəsiqəsi Şöbəsinin polis əməkdaşı Mirzəyev Zaur Cavanşiroğlunu döyərək ona xəsarət yetirib. Mövzunu davam etdiririk. Deputat Eldəniz Səlimovun polisi döyərək xəsarət yetirməsi faktı ilə bağlı araşdırmanı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov şəxsən nəzarətə götürüb. Xaçmaz rayon Qeydiyyat və Şəxsiyyət Vəsiqəsi Şöbəsinin polis əməkdaşı Zaur Cavanşiroğlu Mirzəyev məsələ ilə bağlı Bakıya çağırılıb. Zaur Mirzəyevin ilkin ifadəsi Daxili İşlər Nazirliyinin İstintaq İdarəsində alınıb və fakta hüquqi qiymət verilməsi üçün Baş Prokurorluğa müraciət edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidməti hazırda Baş Prokurorluğun İstintaq İdarəsi faktının araşdırılmasına başladığını təsdiqləyib. Bildirək ki, insident zamanı Zaur Mirzəyev ayıq davranaraq proseslərin səsini yazıb. Həmin səs yazısı da sübut kimi təqdim edilib. Milli Məclisin növbədən kənar sessiyasının ilk plenar iclasının vaxtı açıqlanıb. Məlumata görə, sessiyanın ilk plenar iclasının avqustun 3-də keçirilməsi nəzərdə tutulur. İclasda deputat Eldəniz Səlimovun məsələsi müzakirə olunacaq. Bildirək ki, Milli Məclisin deputatı Eldəniz Səlimovun polis əməkdaşına xidməti vəzifələrinin icrası ilə əlaqədar zor tətbiq etməsi barədə Daxili İşlər Nazirliyindən daxil olan material Baş Prokurorluqda araşdırılıb. Toplanan material üzrə Azərbaycan Respublikası Cinayət Məcəlləsi 309.2 vəzifə səlahiyyətlərini aşma maddəsi ilə cinayət işi başlanılıb və istintaqın aparılması Baş Prokurorluğun İstintaq İdarəsinə tapşırılıb. Hazırda iş üzrə intensiv istintaq hərəkətləri aparılır. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin tapşırığına uyğun olaraq meşə yanğınlarının söndürülməsi və daha geniş miqyas almasına imkan verilməməsi məqsədi ilə Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin müvafiq yanğın söndürmə qüvvələri Türkiyə Respublikasına yola salınır. Türkiyəyə Fövqəladə Hallar Nazirliyinin 500 nəfərdən ibarət şəxsi heyəti, helikopterlər, həmçinin digər lazım avadanlıq və ləvazimatlar göndərilir. Bildirək ki, iyulun 28-i və 29-unda Türkiyənin 21 vilayətində baş verən 63 meşə yanğının nəticəsində azı 4 nəfər həlak olub. Bəzi ərazilərdə yanğınlar hələ də davam edir. Hava temperaturunun kəskin artması və əsən güclü külək səbəbindən baş verə biləcək yanğın təhlükəsinə qarşı Türkiyənin bir sıra vilayətində meşəli ərazilərə giriş qadağan olunub. Bu barədə İstanbul valisi Əli Yerlikaya bildirib. Qeyd olunub ki, iyulun 30-undan avqustun 31-nə dək davam edəcək qadağalar ölkənin İstanbul, Qaziantep, Çanakkale, Balıkəsir və Kocaeli vilayətlərini əhatə edir.
Yaxın gələcəkdə Rusiyanı qaçılmaz sənəzül gözləyir. Biz münasib anı gözləməli və Ruslardan ermənilərə aid hər şeyi götürməliyik. Bu fikirləri erməni siyasi şərhçi Ramella Minatsakanyan bildirib. Rusiya klassik baş tutmayan dövlətə çevrilir. Vladimir Putin üçün geriyə sayım başladı. Artıq yaxın gələcəkdə Rusiya Dövlət Dumasında seçkilər keçiriləcək və bundan sonra Moskvada çox maraqlı hadisələr baş verəcək. Rusiyanı qaçılmaz parçalanma gözləyir. Bu dövlət xəritədən silinəcək. Biz bu dövrdə uyğun vaxtı gözləyib Rusiyadan ermənilərə aid olan bütün torpaqları geri götürməliyik. Bunun üçün bizə demokratik qərbin köməyi lazım olacaq. Bu proses artıq başlanmışdı. İrəvan anlayır ki, artıq Rusiya simasında strateji müttəfiqi yoxdur. Biz artıq qərbə doğru yolu seçdik. Bir sözlə, Rusiya ilə bizim yolumuz eyni deyil deyə erməni ekspert qeyd edib. İyulun 31-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə gecə və səhər bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Cənub şərq küləyi əsəcək. Havanın temperaturu gecə 22-25, gündüz 28-33, Bakıda gecə 23-25, gündüz 31-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunu, nisbi rütubət 60-70%, gündüz 40-45% təşkil edəcək. Abşeron çimərliklərində cənub şərq küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 23-24, cənub çimərliklərində 24-25 dərəcə isti olacaq. Tipi meteoroloji proqnoza gəlincə Abşeron yarımadasında meteoroloji amillərin zəif tərəddüdü gözlənilir ki, bu da meteo həssas insanlar üçün əsasən əlverişlidir. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin axşam bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 22-24, gündüz 31-36, dağlarda gecə 7-12, gündüz 13-18 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.